içinde verilişini izleyenler aktör Fikret Məmmədovla oğlanın münasibetlerinden nigaran kalmıştılar. Ata ile oğlun bugün aralarındaki buzlar eriyerek problem hällini tapdı. Bu mühteşem məqamı adam içinde verilişinin uğru da adlandırmaq olar ve bu anları kaçıranları emektaşımız Murat İlqaroğlu'nun sujetine bakmağa davet edirəm. Adam içinde verilişinin araştırdığı problemlerden biri artık 2 gündür hamını heyecan içinde saxlayır. Aktör Fikret Məmmədovla onun oğlu arasında yaşananlar tamaşaçıların bəzisini ağlatmış, bəzisini tərəflərdən birini qınamağa sövk etmişdi. Ama her şeye rəğmen atı oğul münasibetlerini neyle kurtaracağı da hamını düşündürüldü. Bugün bütün intizarlara son koyuldu. Özü de məntiqi şekilde. Evvel onu deyim ki, aktörün oğlunun ötən verilişdə atasının narkotik vasitelerden istifadə etməsi iddiası testler neticesinde aydınlığa kavuştu. Fikret Məmmədovun kanunda narkotik madde aşağılanmadı. Aktör doğma oğlunun yüreğine yol tapmak, onun güvenini kazanmak için lazım olan bütün şansları değerlendirme istediğini dile getirdi. Bugünleri çalışsız görmüşsünüz. Çok sağ olun. Belki benim sayfamın, belki benim havaksa, hardasa, necesa, sayf bırakmışam. Yine de deyirəm, yüreğine məhkəməyirəm. Cənimləri, yaklaşım. Təbii ki, 16 il ərzində yaşananlar oğlu Maksud Hüseyinzade üçün nə qədər çətin olubsa, indi atasını bağışlamaq ən az o qədər asan olmadı. Buna baxmayaraq, Maksud addım atacağını və uşaqlıqda üzünü doyunca görməsə də, ata nəvazişinin nə olduğunu bilməsə də, onu tanımağa çalışacağını dedi. İnsan kimi? Əgər mənim sözüm lazımdırsa, əgər mənim moral cəhətdən köməyim lazımdırsa, çalışaram. Öz ailəmin vaxtından kəsib çalışaram ki, atama da vaxt ayırım. Amma maddi cəhətdən mən heç bir köməyi göstərə bilməyəcəm. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi isə aktyoru ev və onun müalicəsi üçün tibb bacısı ilə təmin etdi. Və sonda hər kəsin günlərlə səbirsizliklə gözlədiyi an baş tutdu. Maksud ürəyində ata sevgisinin nə olduğunu hiss etməsə də, onu duymaq üçün bir addım ataraq atasını qucaqladı. Ümid edirik, hər iki tərəf bundan sonra bir-birini ata oğul kimi tanıyar və nə vaxtsa aralarında olan sevgi yenidən yaranar.